Əziz tamaşaçılar, qeyd etdiyimiz kimi 1920-ci ildə fəaliyyətə başlamış Qızılay Para Cəmiyyətinin yaranmasından artıq 102 il ötür və elə Azərbaycan Qızılay Para Cəmiyyətinin vitse-prezidenti və eləcə də əməkdar jurnalist Qafar Əsgərzadə bizim qonağımızdır. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Olsun. Sabah 102-ci ili tamam olacaq Qızılay Para Cəmiyyətinin və demək olar hər il həmin tarixdə və yaxud onun ərəfəsində biz sizinlə ünsiyyət qururuq. Artıq bir ənənə halına. Nə halına, bəli, 100 illikdə də görüşmür, 101, 102-ci il. Gəlin bir qədər tarixə nəzər yetirək. Bu qədərlə nədən, hansı Birinci Dünya Müharibəsindən sonra o zərurət ki, yaranır ki, belə bir qurum ayrıca təsis olunsun və Azərbaycandakı onun fəaliyyəti nə cür, hansı istiqamətdə davam edir? Bayaq xanım qeyd etdi, 1920-ci ildə yaranıb, martın 10-da. Ona tarixə keçməzdən öncə mən demək istəyirəm ki, 2008-ci il aprel ayının 7-sində Respublika Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə Qızıl Aypara günü hər il martın 10-da rəsmi səviyyədə Respublikada qeyd olunur. Və bu da əlbəttə ki, tarixi kökə əsaslanır. 1920-ci il martın 10-da Azərbaycan Xalq Cümhuriyyətinin hökuməti qəbul etdiyi qərarı ilə Azərbaycanın Qızıl Aypara Cəmiyyətinin fəaliyyətinə, müstəqil fəaliyyətinə rəvac verdi. Çünki ondan öncə Azərbaycanda ayrı-ayrı xeyriyyə təşkilatları var idi və siz qeyd etdiyiniz kimi Birinci Dünya Müharibəsindən sonra həm müharibədən zərər çəkən insanlar, həm ümumiyyətlə müəyyən o yolxucu xəstəliklərin tüyan etdiyi bir vaxtda təbii ki, belə bir vahid cəmiyyətin yaranması diktə edirdi. Ona görə də o Xalq Cümhuriyyətinin nazirləri olmuş Fətəli xan Xoyski və Əliağa Şıxlinskinin təşəbbüsü ilə, yəni hökumət qarşısında olan məsələ qoyurlar və beləliklə də martın 10-u 1920-ci ildə Qızıl Aypara Cəmiyyəti, yəni müstəqil Azərbaycan Qızıl Aypara Cəmiyyəti yaranır. İlk sədrdə deyəsən Nigar Şıxlinski olub, hə? Yox, Nigar Şıxlinskiyə Qızıl Aypara Cəmiyyətində ilk şəfqət xidmətinin yaradıcısı olur. Və deməli, martın 10-da qərar qəbul olunur, müstəqil Qızıl Aypara Cəmiyyəti təsis olunur. Bir aydan sonra Azərbaycanda Sovetlər tərəfindən Azərbaycan Respublikası işğal olunur, yəni Sovetlər gəlir. 23-cü ilə qədər, yəni keçən əsrin 1923-cü ilə qədər fəaliyyət məhdudlaşır və 1923-cü ildən etibarən artıq 70 il Sovet dönəmində Qızıl Aypara Cəmiyyəti fəaliyyət göstərir. SSD Xaç və Qızıl Aypara Cəmiyyətlərinin təkibində. Amma ona baxmayaraq, mən bunu tam məsuliyyətlə deyə bilərəm ki, Azərbaycan Qızıl Aypara Cəmiyyəti daim öz xalqına, öz Respublikasının yanında olub, bütün səviyyələrdə xidmət göstərib və yenə də deyirəm, 30-cu illərdə Azərbaycanda böyük bir pandemiya idi, yolxucu xəstəliklər vərəm, tam bu xəstəliklərin qarşısının alınmasında məhz Qızıl Aypara Cəmiyyətinin tip işçiləri böyük bir... Sovet dövründə də fəaliyyətini... Bəli, fəaliyyəti və mən sizə deyim ki, elə Azərbaycanda ilk qanvermə stansiyalarında Azərbaycan Qızıl Aypara Cəmiyyətinin ərzində olub. Və bugün biz Azərbaycanda könüllülük ailəsindən söhbət açıq, böyük bir könüllülük ailəsidir və mən çox fəxrlə deyə bilərəm ki, həmin bu könüllülük ailəsinin bir üzvü kimi 102 yaşlı Azərbaycan Qızıl Aypara Cəmiyyəti könüllüləri də bu ailəyə öz töhfəsini verir. Bəli, onu da qeyd eləyək ki, bəli, Qafar müəllim tək deyil burada, eyni zamanda icmanın digər nümayəndələri. Bəli, könüllülərdir həm də. Bəli, könüllülərdir. Onlar deməli, bizim cəmiyyətimizin fəaliyyətində ən önəmli bir istiqamət olan ilk yardım vərdişlərinin yiyələnməsi ilə bağlı onlar bugün insanlarımıza, tamaşaçılarımıza göstərəcəklər. Biz onları da dinləyək, sonra sözümüzə davam edərik söhbətimizə. Baxaq, demək söhbət ilk yardımdan gelir. Və Leyla xanım... Bəli, mən istəyirəm qeyd edəyim. İlk yardım üzrə koordinator Leyla xanım Məmmədova. Hal-hazırda siz gördüyünüz kimi iki sahədə şərti olaraq hər sahədə birində qanaxmadır, digərisində isə sınıqlardır. Bizim könüllərimiz çox professional şəkildə həkimə qədər ilk yardımı göstərirlər, nümayiş edirlər. Və bunun tədrisi daima davam edir, biliklər təzələnir. Bundan əlavə icmalar da könüllər tərəfindən icmalara da örgədilir ki, həkimə qədər yardım vaxtında yerinə yetirilsin ki, bizim əhalimizdə sağ qalma şansı yuxarı olsun. Siz gördüyünüz kimi bu sahədə həmən bu zərər çəkmişin qanaxmasına sarğı qoymaq qaydasını göstərir, nümayiş olunur.
Hemen bu zərə çekmişte boyunda qan axmadı. Siz gördüğünüz gibi sargı koyulubdur. Ayağında da, boynunda yoksa her gün? İki dene qan axması var. Adeta avtotravmalarda çox zaman belə qan axmalar olur. Sargını həm boynunda, həm ayağında koyulubdur. Digər sahədə isə zərər çəkmişinin qolu sınılıb və bu sınıqda necə şına qoymaq qaydasını bizim könüllərimiz nümayiş edir. Bundan əlavə şına qoyandan sonra gələk qol fiksasiya olunsun ki sümüklər tərpənməsin deyə hal-hazırda könüllərimiz bu sarğını qoymaq üsulunda nümayiş edirlər. Yəni sonrakı mərhələ nədən ibarətdir? Bundan sonra artıq xəstəxanaya aparılmalıdır. Yoxsa bu ilkin yardımdır? Bu ilkin yardım, həkimə qədər yardım. Zərər çəkmişi görəndən sonra bizim könüllərimiz onun halını qiymətləndirir və zəng eləyir. 113-ə zəng eləyir və həmən bu zərər çəkmiş barəsində məlumat verir. Məlumatı da dəqiqliklə verilir ki, gələn tibbi yardım briqadası bilsin ki, hansı bir zərər çəkməklə qarşılaşacaqlar. Və bu könüllərimizin fəaliyyəti ondan ibarətdir ki, yardım gələnə qədər bu zərər çəkmişin həyatdə qalmağını təşkil edir. Təşkil etsinlər. Yəni ki, statistikaya görə əgər 100 nəfərdən 90 nəfəri sağ qala bilərdi, əgər yanında belə bilikli insanlar olardı. Ona görə bizim də məqsəd... Belə bir situasiya olursa və onunla üzləşən insan, onun yanında olan insan necə müraciət edə bilər? Məsələn, tutaq ki, ilkin yardımdan bağlı könüllülərə və yaxud... Sadəcə, yəni könüllər orada təsadüfən peydə ola bilməz ki. Yəni, nə cür formada? Yox, bizim məqsədimiz odur ki, nəinki könüllər bu bilikləri bilsin, həm də əhalimizə də örgədirik ki, marifləndiririk ki, belə bir hal olanda onlar hazır olsunlar bu hallara və ilk yardımı göstərə bilsinlər ki, bu həmən zərər çəkmişində həyatda qalmaq şansı yuxarı olsun. Elə artıq canlı nümunələr də göstərdik. Bundan əlavə psixoloji, bizim könüllərimiz çox yüksək dərəcədə psixoloji dəstəkdə göstərir. Siz bildiyiniz kimi, yardımdan əlavə psixoloji dəstəkdə çox böyük rol oynayır. Bəli, mən artıq oradakı söhbətin şahidi oldum, yəni orada ünsiyyət qurdular. Bizim könüllərimiz bilirlər nə desinlər, necə zərər çəkmişi, necə ruhlandırsınlar ki, təbii yardım gələnə qədər onun həyatını saxlamalı olsun. O zaman... Hörmətli həmkarımız, əməkdar jurnalistdən soruşmaq istəyərdim. Necə üzv qəbul olmalılar bu Qırmızı Xaç cəmiyyətinə, yəni Qızıl Aypara cəmiyyətinə? Qızıl Aypara cəmiyyətinə. Əvvəla onu deyim ki, ilk yardım vərdişlərinə yiyələnmək üçün Azərbaycan Qızıl Aypara cəmiyyətində mütəmadi olaraq kurslar, treninqlər keçirilir. İstənilən insan oraya müraciət edə bilər. Və eyni zamanda həm Qızıl Aypara cəmiyyətinin üzvü olması üçün, həm könüllüsü olması üçün Qızıl Aypara Cəmiyyətinin bütün rayonlarda olan bölmələrinə müraciət edə bilərlər. Şərtlər varmı orada? Heç bir məhdudiyyət yoxdur. Heç bir məhdudiyyət yoxdur. Sadəcə Qızıl Aypara Hərəkatında onun missiyasına, humanist missiyasına xidmət etmək həvəsi varsa, Qızıl Aypara Cəmiyyəti nizamnaməsinə irəli gələn vəzifələrin həyata keçirilməsində iştirak etmək istəyirsə, o zaman heç bir məhdudiyyət yoxdur. Yeri gəlmişkən, Tobi bəy, mən bir məsələni xüsusi vurğulamaq istəyirəm ki, Qızıl Aypara Cəmiyyətinin həm üzvləri, həm könüllüləri COVID-19 pandemiyasının ən ağır dönəmində və vətən müharibəsinin getdiyi ən ağır dönəmlərdə çox fəallıq göstərdilər. Hətta elə məqamlar oldu ki, onlar öz həyatlarını riskə ataraq insanlara yardım etdilər. Təbii ki, buna bizim partnerlarımız da tərəfdaşlarımız var idi. Etdirdik, bəli. Təsəvvürünüzü gətirsiniz, 174 mindən artıq insan deməli, həm vətən müharibəsi zamanı ehtiyacı olan insana biz yardım göstərdik və 97 mindən artıq insana da COVID zamanı yardım göstərdik. Bu həm ərzaq yardımı idi, həm tibbi vasitələr idi. Yəni, bunu vaxtımızın darlığına məhz... Qafar müəllim, sizə bu fəaliyyətinizdə bol bol olaraq edirik. 102-ci, 102 il az deyil və bunun əminəm ki, davamlı olacaq və yeni nəsillər də mütləq Qızıl Aypara Cəmiyyətinin həm xidmətlərinə yaranacaq, həm də bu işdə öz töhfəsini verəcək. Və cəmiyyətimiz regionda yeganə ilk belə ən inkişaf etmiş cəmiyyətlərdən biri kimi Azərbaycanın parlaq tarixinin, tarixli parlaq səhifələrini təşkil edir. Və mən hər birinizə minnətdar bildirirəm. Çox sağ olun, biz də sizə minnətdarıq. Əziz dostlar, Telesəhər də bugünlük efirdə öz işini yekunlaşdırır və Azərbaycan televiziyasında xəbərlərin saat 10 buraxılışını izləməyi unutmayın. Sabah yenidən görüşərik.